Azərbaycanla Türkiyə arasında mədəniyyət sahəsində bir neçə razılaşma əldə edilib. Bunu Türkiyədə səfərdə olan Mədəniyyət Naziri Anar Kərimov Real TV-yə eksklüziv müsahibəsində deyib. Qeyd edim ki, mənim bu yeni vəzifəmdə ilk rəsmi səfərimdir və bu ilk rəsmi səfəri qardaş Türkiyə etməkdən çox şadam və səfərimiz də çox gözəl keçir və bir çox məsələlərlə bağlı artıq razılaşmalar əldə etmişik və Türk qardaşlarımızla birgə mədəniyyət sahəsində əməkdaşlığımızın gücləndirməsini istərdik. İki gün Ankara'da olduğumuz zamanı Türkiyənin Mədəniyyət Naziri ilə görüşdük, iki dənə saziş imzaladıq. Mədəni irsin qorunması, bərpası məsələsində Türk tərəfinin təcrübəsinin faydalanmaq istəyirdik, onların dəstəyini əldə etmək istəyirdik. TİKA ilə belə bir razılaşma elədik. Bundan başqa kino industriyası, kino sahəsində əməkdaşlığımız çox önəmlidir və birgə ortaq tariximizi, adət-ənənələrimizi deməli təbliğatı üçün həm Türk dünyasında, həm də beynəlxalq səviyyədə təbliğ olması üçün ən gözəl vasitə bu kinodur, seriallardır və bu vasitə ilə də Türk tərəfi ilə əməkdaşlıq etmək niyyətindəyik və artıq ilk görüşlərimizdə bunu bildirdik və ilkin təmaslarımızda da gördük ki, Türk tərəfi də buna çox məmnunluqla qarşıladı və əməkdaşlığımızı bundan sonra da irəli aparacağıq. Bugün də Topkapıdayıq, indi də gördüyünüz kimi Topkapı muzeyindəyik və muzeylər sahəsində də əməkdaşlığımızı gücləndirmək istəyirik. Burada daha çox deməli restavrasiya işləri, deməli sənətlərin əlyazmalarının restavrasiya məsələsidir. Burada təcrübə mübadiləsidir və Türk mütəxəssislərini Azərbaycana dəvət etdik ki, onlarla birgə layihələr keçirək. Onlar bizə bu təcrübələrini paylaşsınlar. Biz də isə onlara öz təcrübələrimizi paylaşaq. Yəni ümumi desəm çox gözəl səfər keçir və əminəm ki, bu səfər tarixi bir səciyyə daşıyır və gələcək əməkdaşlığımızı dediyim kimi yeni bir mərhələyə qaldıracaq və biz bundan da çox sevinirik. Yəni, zaten iki dost, qardaş ölkə arasında olan münasibətlərdir. Cənab Nazir, pandemiya həm də mədəni sahəni vurdu. İncəsənət xadimləri, belə deyək, sərgilər keçirə bilmədi, öz işlərini həyata keçirə bilmədi. Teatr sahələrində, teatrlarda böyük problemlər yarandı. Türkiyə ilə bu sahədə də əməkdaşlıq və fikir mübadiləsi məsələləri vardı mı gündəmdə? Bəli, çox doğru buyursunuz. Mədəniyyət sahəsi doğrudan da pandemiyadan zərər çəkən ən sahələrdən biri, böyük sahələrdən biri oldu. Biz bundan hələ də əziyyət çəkirik və bizim çox mədəniyyət müəssisələrimiz bildiyiniz kimi bağlıdır. Teatr, konsert zallarımız bağlıdır, musiqi zallarımız bağlıdır və ona görə də bunu biz onun zərərini hiss edirik və təbii ki, biz burada Türkiyənin təcrübəsini də öyrənmək istədik və bizim nazirimizin müvafiq ekspertləri, yəni şöbə müdürlərimiz də burada iştirak edir bu səfərdə. Bu ona görə də eyni zamanda tarixi bir səfərdir ki, böyük bir deməli komanda ilə gəlmişik bura və onlar da təbii ki, öz səviyyəndə işçi qaydada bu pandemiya ilə bağlı necə mübarizə aparılmalıdır və Türkiyənin təcrübəsini öyrənirlər.